Realın efirində interviu vaxtıdır. Studiyada sizinlə mənim, İsmail Yaşaroğlu. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın Azərbaycana səfəri çərçivəsində Türkiyə Prezidenti Milli Məclisdə oldu və deputatların qarşısında çıxış elədi. Öz təəssüratlarını bizlə millət vəkili Sahib Aliyev bölüşəcək. Sahib müəllim, xoş gördük. Xoş gördük. Sahib müəllim, Türkiyə Prezidenti sizin qarşınızda çıxış elədi və Milli Məclisdə oldu. Deputatların qarşısında çox mühüm bəyanatlar səsləndirdi. Təəssüratlarınızı, fikirlərinizi öyrənək. Biz öncə bildirmək istəyirəm ki, Cənab Erdoğan dünyada barmaqla sayılacaq qədər az, güclü natiqlərdən biridir liderlər arasında. Və təbii ki, bu istər istəməz onun bu çıxışında da özünü göstərdi. Və bu çıxışı, əgər Aristotelin ritorika əsərinə dayanaraq analiz etməyə çalışsaq, görürük ki, burada etosda, pafosda, logosda həm bir-birini tamamlayır da, həm də eyni dərəcədə təsirli idi. Yəni, və onu nəzərə almalıyıq ki, bu çıxış Azərbaycan parlamentində edilmiş çıxış olsa da, təkcə Azərbaycan auditoriyasına nəzərən edilən çıxış deyildi. Və bu çıxış regiona, o sıradan Ermənistana və bütövlükdə dünyaya bir çağırış idi. Və bu çağırış sadəcə Türkiyə adından edilən çağırış deyildi. Bu çağırış artıq müttəfiqlikləri Şuşa bəyannaməsi ilə rəsmiləşdirilmiş iki qardaş dövlətin və doğru təsbit etmək gərəkirsə, regionda güc mərkəzi yaratmağı bacarmış iki liderin, cənab İlham Əliyev ilə cənab Erdoğanın birgə çağırışları idi. O baxımdan da mən fikirləşirəm ki, bu çağırışlar çox dəqiq qiymətləndirilməlidir. Az öncə bu məhz etos sözünü işlətdik. Yəni bu, buna haqq məsələsi bu baxımdan haqqı çatırmı Azərbaycanla Türkiyənin bu çağırışlara? Bəli, haqqı çatır, çünki qələbə çalıblar. Bu savaşda qələbə çalıblar. Haqları həm də ona görə çatır ki, hər iki dövlət artıq sülh təklifi ilə çıxış edirlər. Beynəlxalq hüquqa uyğun olaraq çıxış edirlər. BMT nizamnaməsinə uyğun olaraq çıxış edirlər. Baxmayaraq ki, o dövlətlərdən biri Azərbaycan 30 il müddətində işğalla, təcavüzlə, soyqırımıyla, ümumiyyətlə insan haqlarının ən kobud şəkildə pozulması, yəni 1 milyondan artıq insanın öz doğma yurt yerlərindən didərgin düşməsi reallığından üzləşib. Amma biz nə edirik? Biz artıq əməkdaşlıq çağırışı edirik. Biz sülh çağırışı edirik. Və söhbət bundan gedir. Və sonda bir logos məsələsindir, məntiq, yəni çağırışın nə dərəcədə yerinə yetirib yetməyəcəyini. Savaş göstərdi ki, bu iki ölkə çox şey bacara bilər. Hələ biz 100 il bundan qabaq Qafqazda savaş gedərkən, Qafqaz İslam ordusunun timsalında göstərdik ki, bu iki dövlət bir yerdə olanda istəyirsiniz dünyanın bütün imperiya gücləri bizə qarşı dursun. Heç kim bizim qarşımıza duruş gətirə bilməz. Və göz önünə gətirin, o zamanın Türkiyəsini, o zamanın Azərbaycanını, indinin Türkiyəsini və indinin Azərbaycanını. Nə qədər güclü bir Azərbaycan və nə qədər güclü bir Türkiyə var. Və artıq bir daha deyirəm, müttəfiqliyi rəsmiləşdirilmiş iki dövlətin bu çağırışı idi və o baxımdan da fikirləşirəm ki, bu çağırışa heç kim səssiz qala bilməz. Türkiyə Prezidentinin Azərbaycana səfəri çərçivəsində Prezident İlham Əliyev və Prezident Rəcəb Tayyip Erdoğan Şuşada oldular və orada Şuşa bəyannaməsi imzalandı. Bu bəyannamə imzalandıqdan sonra iki ölkənin, Türkiyə və Azərbaycanın gələcək əlaqələrinin inkişaf səviyyəsini necə görürsünüz? Biz əgər bircə cümlə ilə qiymətləndirməli olsaq, açıq deməliyik ki, bu bəyannamədən sonra biz görürük ki, iki dövlət bir millət və bir ordu olaraq çıxış edəcək.
Ve bu beyannamede de en azı bir 4-5 bende bu öz əksini tapıbdır. Bilirsiniz, aslında bu beyanname birdenbire meydana gelmiyor. Ondan evvel bilirsiniz ki, 94-cü ilde ilk defa biz Türkiye ile dostluq ve her taraflı emektaşlıq hakkında bir anlaşma imzaladık, müqavilə. Bu beyannamede de öz əksini tapıyor. Ondan sonra 2010-cu ilde, avqust ayında, avqustun 16-cı ildi səhv etmirəmsə, biz Türkiye ile strateji tərəfdaşlıq ve karşılıklı yardım hakkında anlaşma, müqavilə imzaladık. Bu 10 illik bir müqavilə idi. Yani ratifikasiya dövründən sonra 10 il müddəti var. Ve 2010-cu ilin dekabrında Azerbaycan'da, 2011-in fevralında ise Türkiye'de bu ratifikasiya olundu parlamentler tarafından. Ve artık 10 il demek olar ki yekunlaşır. Ve bu 10 illik müddətində beyannamada qeyd olunub ki, eğer tərəflər istəməsə pozsunlar oradaki maddeleri, bu növbəti 10 illərdə də davam edə bilər. Ve bu 10 illikdə biz artık belə bir beyanname ilə meydana çıxırıq. Ve bu beyannamədən də sonra Cənab Prezidentin Türkiye ile Azerbaycan ordusu, silahlı qüvvələri arasında hərbi əməkdaşlıq haqqında bir protokol vardı. Onunla bağlı fermanı oldu. 2016-cı ilin iyununda. O fermanda. Artık yani bu gizli bir sənəd deyil, açıq bir sənəd deyil. Ona göre mən deyirəm, o fermanda artık Türkiye hərbçilərinin Qızıl Şərq hərbi şəhərciyində yerleştirilmesi ve Hacı Zeynalabdin qəsəbəsindeki aerodromda terminallardan birinin Türkiye hərbçilərinin istifadəsinə verilmesi öz əksini tapıb. Yəni ki, bizim bu strateji müttəfiqliyimiz əslində artıq de facto mövcud idi. Və bu Şuşa bəyannaməsi onu devrileştirildi və bütün dünyanın diqqətinə artıq mövcud olan belə deyək, reallığı rəsmi şəkildə biz çatdırdı. Şuşa bəyannaməsində hərbi əməkdaşlıq barədə müddəalar var və bu sahədə əməkdaşlıq ölkələrimizin ərazi bütövlüyü və təhlükəsizlik üçün hansı töhfələri verəcək? Biz əslində az öncə dedim o 2010-cu il 16 avqust strateji tərəfdaşlı və qarşılıqlı yardım haqqında bəyannamədə də, daha doğrusu müqavilədə də bu vardı. Yəni orada ən azı 9 maddədə bu və digər sahədə həm təhlükəsizlik, həm hərbi əməkdaşlıq, həm hərbi texniki əməkdaşlıq sahəsində, həm qarşılıqlı yardım haqqında maddələr öz əksini tapıb, öz açıq şəkildə əksini tapıb. Amma bu bəyannamədə hər şey daha çox konkretləşdirilir. Və bu bəyannamədə əlavə bir məqam var. O da ondan ibarətdir ki, artıq burada vurgulanır ki, tərəflər Təhlükəsizlik Şurasının birgə toplantılarını keçirə bilərlər. Bu force major hallarda, yəni təhlükə yarandığı müddətdə. Və birgə burada həm təhlükəsizlik baxımından, həm də siyasi baxımından məsləhətləşmələrin intensiv keçirilməsi məsələsi öz əksini tapır. Bir sözlə, biz təhlükəsizlik baxımından və ümumiyyətlə, bütövlükdə mən dedim bir ordu, bəlkə də söhbət ordudan da getmir, söhbət artıq bütövlükdə silahlı qüvvələrdən gedir. İki dövlət bir silahlı qüvvə olaraq indən sonra çıxış edəcək və bunun da belə deyək ki, elə belə ortaya gəlmiş bir reallıq deyil bu. Bunun üçün illər öncə ardıcıl olaraq zərgər dəyikliyindən addımlar atılıb. Yoxsa dünyaya və dünyadakı bəlli yırtıcı güclərə bu reallığı həzm etdirmək elə də asan deyildi. Amma Cənab Erdoğan Azərbaycan parlamentindəki çıxışında da vurguladı. Qeyd etdi ki, mən NATO samitindən Şuşaya gəldim. Yəni bu heç də təsadüf deyildi və dedi orada bir çox olumlu danışıqlar oldu və bu da elə belə deyildi. NATO samitlərində biz indiyə kimi nəyi görmüşdük? Onu görmüşdük ki, ümumiyyətlə həmən samitlərdə bir qayda olaraq keçmiş Dağlıq Qarabağ münaqişəsindən danışılarkən deyilirdi ki, bəlli bir format çərçivəsində, yəni Minsk qrup formatı çərçivəsində bu danışıqların davam etdirilməsini dəstəkləyirlər NATO ölkələri. Artıq bu samitin yekun bəyanatında belə bir bənd yoxdur, belə bir qeyd yoxdur. Bu o deməkdir ki, NATO ölkələri artıq Cənab Prezidentin vurguladığı kimi Dağlıq Qarabağ münaqişəsinin bitdiyini qəbul edirlər, qəbullanırlar
ve regionda yaranmış yeni reallığı kabullanırlar ve aynı zamanda Cenab Erdoğan'ın orada bir çağrışı vardı ki NATO devletleri NATO çerçevesinden kenarda da bir çox proseslerde Türkiye'nin iştirakına destek vermelidir. Her halda ben belə başa düşürüm ki o görüşler ki Cenab Erdoğan keçirdi Amerika Birleşmiş Ştatlarının prezidenti ile Almanya kansleri ile ve aynı zamanda da bizim yaxşı tanıdığımız Fransa prezidenti Macron'la ve bu görüşlerde tövükte müəyyən belə deyək ola bilər fikir ayrılığı olsa da olumlu bir yanaşma var regiondaki reallığa yanaşmada. Ve Cenab Erdoğan bir meselelerini de çok doğru vurguladı. Az önce ben dedim o meselelerini. Dedi, biz eğer bir olsa, biz eğer bir olsa, onda biz karşımızdaki bütün sədləri vurup aşacağız. Ve 44 günlük savaşta gösterdik ki, biz doğrudan da bunu bacardık. İndi ise gösteririk ki, öz quruculuq əməllərimizle, öz sülh təşəbbüsümüzle, sülh çağrışımızla, əməkdaşlıq çağrışımızla, bütün dünyaya göstərir ki, məhz bunu da bacaracaq. Bilirsiniz, bir çağırış etmək yaxşı şeydir. Ola bilər, yaxşı da təsir bağışlasın. Amma bu çağırışı reallaşdırmaq lazımdır. Özü də əməkdaşlıq çağırışını, süt çağırışını reallaşdırmaq üçün həm sərt güc tələb olunur, həm yumuşaq güc. Və Allaha min şükür ki, bugün Azərbaycanla Türkiyənin həm sərt güc, həm yumuşaq güc potensialı və bu çağırışlar ki var, onu Cənab Erdoğan hər iki dövlətin adından səsləndirdi, onu reallaşdırmağa yetir. Təşəkkür edirik sizə, minnətdarıq vaxtı ayırıb studiyamıza gəldiyiniz üçün. Mən sizə təşəkkür edirəm. Qeyd edək ki, müsahibimiz millət vəkili Sahib Aliyev idi. Sahib müəllim Rəcəb Tayyib Erdoğanın Milli Məclisdəki çıxışı ilə bağlı öz təəssüratlarını bizimlə bölüşdü. Siz isə real izləməkdə qalın.